Uzun müddətdir səhhətində problem olan şoumen Məhməd Əli Ərbil'dən xəbər var. Qaçış sindromundan əziyyət çəkən aparıcının bir müddət əvvəl sümük iliyində problem olduğu aşkarlanıb. Xəstəxanaya yerləşdirilən və ilk transplantasiyası edilən Ərbil'in müalicəsi evində davam etdirilir. Aparıcının dostu, sənətçi Ercan Afşar bildirib ki, Əli hazırda özünü yaxşı hiss edir. Pandemiyaya görə evdən çıxmır. Sevənləri və dostları üçün darıxıb.